Hamıya salam dostlar, yeni bir videomuza hoş gelmişsiniz. Bugünkü videoda Çərşənbə bayramıdır. Hamınızın bayramını təbrik edirəm, bütün Azərbaycan xalqının. Gördüyünüz kimi partlatlar dağıtılır, partlayışlar baş verir. Hamınızın bayramını təbrik edirəm, inşallah bu bayram bütün Azərbaycan xalqına düşərli olur. Salam əziz izləyicilər, mən də bayramınızı təbrik edirəm. Bugün gözəl gündür, Çərşənbə günüdür. Çərşənbə bayramımız mübarək. Hamımıza can sağlığı, uzun ömür arzulayıram. Çox xoş gündür, sevinirik. İndi tonqal qalamışıq. Adət ənənələrdən biri də Azərbaycan xalqının tonqaldır. İndi tonqalda qalamışıq. İnşallah buradan atlayacaq tonqalın üstündən ki, qoy nə problemlər, xəstəliklər var, dertler. Qalsın, dərdlər qalsın. Bu ildə, bu gün qalsın burada, keçək inşallah bütün xalqımızla, aləmizlə, bir yerdə qovmaq rəbəmizlə, millətlə, bir yerdə keçək sağ salamat, xoş günlərə. Qavun bir də, bir dənə qardaş bizi çək, biz tullanaq. Uzaqdan bir dənə yaxşı kadr götür. Ya Allah, bismillah, ya Allah. Alışlar, alışlar, alışlar. Təbrik edirik, təbrik edirik. Bir dənə gəl buradan oxan, mən oxanım istəyirsən ya da ki, özü çox əziyyətə salma. Gəl burada dur istəyirsən. Bu kanalın rəhbəri Fərid müəllim buyur. İndi gördüyünüz kimi mən də bir dəfə hoppanacağım. Səsim biraz zəif gələ bilər. Neynək, indi hoppanacağım. Bu da bütün Azərbaycan xalqının dərdi səri qalsın burada. Kanalın rəhbəri Fərid Yariyev. Kullanır. Alkışlar, alkışlar, təbriklər, təbriklər. Bir daha məsləhətdə bir daha kullanaq. Məsləhətdə kullanmaq yaxşı. Mən ilə gəlir, sağ olun. Salamat qalın. Qardaş, rəhbərimiz sən sizə sözlü deyin. Mən ilə gəlir, sağ olun. Salamat qalın. Sağ ol, bir daha təbrik edirəm. Mən də təbrik edirəm. İndi əziz tamaşaçılar, videonu bəyənib kanala abunə olmağı yaddan çıxarmayın. Çox sağ olun, bayramınız mübarək, neçə gözəl belə bayramlar. Amin, sağ olun.